Yox, Moskva görüşündə biraz arxa taxta yatmışam, qalmışam. Gəldilər, qoyatdılar, gətur. Elə tələsik gəldim o görüş zalına çatanda gördüm İlham Əliyevlə Putin məni gözləyirlər ayaqüstü. Putin qədər harada qalmışdın? Dedim, sanla bağışdan biraz yorulğunum, yatıb qalmışam. Belə. Sonra keçdik dərmin masa arxasına. Yaxşı, Putin başladı şirin-şirin söhbət eləməyə. Bax, onu da şirin-şirin söhbət elədiyi yerdə bir aborta məni orada demək yuxu tutub yatmışam. 40 dəqiqədən sonra uyandım, çünki danışıq qutarıb. Bilmədim nə danışıqlar, nə qoyublar. Sonra duranda Putinlə soruşdum ki, nə danışdınız Ağsaqqal? İlham Əliyev dəyinlə bir atmaca atdı ki, onsuz da Rusçan danışırdıq, sən başa düşmürsən ki. Gələrsən Ermənistanda televiziyada perevodla baxarsan. Belə bir söz dedim ha. Qaldım Yerevanda baxdım tərcüməsinə. Belə olur söhbət.